ben deyəndə başlayın. Analar, şəhid anaları, şəhid doğmaları, hər birinizi salamlayırıq. Şəhidlərimizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Allah şəhidlərimizin məkanın cənnət, məqamların uca etsin inşallah. Bax siz qəhrəman anaların övladları, bizim torpaqlarımızın azadlığı uğrunda öz şirinkanlarını fəda etdilər. Yasemin ana, biz sizin kimi analarla gurur duyuruq. Allah sizlere səbir versin. Ali başkomandanımızın bir çağrışına qəhrəman oğullar, sizin dünyaya gətirdiyiniz ay analarım, qəhrəman oğullar silaha sarıldılar 30 ilimizin həsrətinə. Son qoydular. Onlar zəfər şəhidləri oldular. Onlar qələbə şəhidləri oldular. Allah hər birimizə səbir versin. Biz hər zaman çalışırıq. Dövlətimiz, dövlətçiliyimiz hər zaman şəhid ailələrinin yanındadır. Bizlərin də vicdan borcumuzu hər birimiz çalışırıq ki, siz anaların yanında olaq. Gücümüzün yetdiyi qədər, hər yerə gedib çata bilməsək də, gücümüz çatdığımız qədər istəyirik. Sizlərin yanında olaq. Mənim qəhrəman analarım, mənim salyan analarım, iqid analarım. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün. Ana qucağından isti qəhrəman oğullarımız vətən torpağını seçdilər. Vətən torpağı üçün öz canlarını fəda etdilər. Biz sizlərlə qürur duyuruq. Bugün bura Vətən Naminə İctimai Birliyinin sədri, şəhid Mirdatımızın anasının təsis etdiyi şəhid anası medalını istəyirəm ki, bizim Elmarımızın, qəhrəman oğlumuzun anasına, qəhrəman anamıza təqdim eləyək sizin alqışlarınızla. Biz de bunlar bir demir parçasıdır. Sizlerin evlatlarını əvəz eləyə bilməz. Bu bir kağız parçasıdır. Evlatları əvəz eləyə bilməz. Amma bizim de gücümüz, vicdanımız buna qədər çatır. Gücümüz gələbimizə çatır. Şəhidlərimizin haqqında yazırıq, onları tərənnüm eləyirik. Gələcək nəsillərə, bax bu uşaqlara, bunlardan sonraki nəsillərə biz bu şəhid balalarımız yaşasın deyə qələbimizin getdiyi qədər yazmağımıza davam edirik. Mən hər birinizə təşəkkür edirəm. Nura xanım, siz də hər zaman şəhid ailələrinin yanındasınız. Hər birinizə təşəkkür edirəm. Və burada bizim gözəl məktəblilərimiz var. Bu uşaqlar unutmasın ki, bu oğullarımız, Elmar kimi oğullarımız sizlərin gələcəkdə firavan yaşamaq üçün canlarından keçirilir. İndi az məktəbdən gəlmişsiniz. Bir salı Nəsimi Xəlil oladına Qarabağlı bir salı tam orta məktəb. Məktəbin şagirdləri buyurun uşaqlar. Tam 2 il bundan əvvəl soyuq payız gecəsi cənnətə səfər etdi igidlərin neçəsi öz canların torpağa qurban verib getdilər vətən yaşasın deyə qəhrəmanlıq etdilər düşməni bərbərəyə saldı igid oğullar gəlin analar necə mərd igidlər doğurlar bu igidlərdən biri Elmar qardaşımızdır o bizə tariximiz zəfər yaddaşımızdır 19 yaşlı igid tarix yazdı qanıyla, qorudu bayrağını şərəfi ilə, şanı ilə, vətənə fəda oldu, düşən hər damla qanı ilə, bayrağa sarılaraq tərk elədi cəhanı. Məzanın üstündə baş əyib diz çökürəm, cənnət qoxan torpağınız hər zərbəsini öpürəm, sizə tərif etməyə çatmaz mənim taqətim, yaradana bəxş eləsin sizə sonsuz zəhmətim. Bizim burada bir şəhid anamız var, mən istəyirəm elə şəhid analarımızın adına Arzana da öz sözlərini çatdırsın, Arzana buyurun. Şəhid analarına buradan səbir diləyirəm. Bugün biz Elmarımızın işığına tutlaşmışıq. Allah balalarımızın məkanını cənnət edəsin, məqamını ucadan uca eləsin. İmam Hüseynlə Allah ayrı salmasın balalarımızı. Düzdür. Balalarımız yüksək bir zirvədədir, qürurlu zirvədədir. Amma övlad həsrəti hər gün o həyatı yaşamaq insanın belini əyir. Valla qürurlu dayanırım, amma övlad adı gələndə adamın beli küçülür. Allah bütün analara səbir versin,
Məkanı cənnət olsun, Yasemin bacı. Günlərimizin də əlimizdən gələn budur. Analar nasılsın, yanlar olar. Allah bütün şəhidlərimizin məqamımızı eləsin. Nura xanıma, Raziyə qızımıza sonsuz təşəkkürümüzü bildirir. Hər bir şəhid anasının yanında olur, həqiqətən yanında olur. Öz məvacibi ilə, yəni kimsə ona yardım eləsin, yox. Öz məvacibi ilə hər şəhid anasının yanında olur. Allah var eləsin, sizi kimi qızlar var olsun. Övladlar sizi kimi oğlu qızlar çox olsun. Bizim mənəvi dəstəyə hamımız bilirik, çox ehtiyacımız var. Allah sizləri var eləsin, var olasınız. Yaxşı ki, varmışsınız. Yaxşı ki, varmışsınız. Bizim də bilirik ki, bir könlümüz alan bir insan var. İlmar balamızın məkanı ucadan uca olsun. Bütün şəhidlərin qarşısında hamımız baş əyirik. Allah onları şad eləsin. Analarının südü onlara halal olsun ki, bizim başımızı ucadan uca elədilər. 30 illik həsrətimizə son qoydular. Bizim qeyriyyətli balalarımız. Öz canlarını fəda verdilər bizim bu yaşamağımız üçün. Bütün Azərbaycan xalqının gözəl yaşamağı üçün şirin canlarından fəda verdilər. Bizim şəhidlərimizin arasında 18 yaşda var, 19 yaşda var. Tək övlad olan da varımızdır. Elə övladlarımız var ki, atası yoxdur, evinin arxası köməyi o idi. Əfqan balamız. Allah bizim elə balalarımızın məqamımızı eləsin. Evlərinə şifayətçi olsunlar həmişə. Bizim şəhid atamız biri var, xəstədir. Çox narahatı bundan ötürü, Vüsal şəhidimizin atası. Allah ona şifa versin. Könül bacı da, Yasemin, dedi mənim orada nətədim, baş sağlığımı bildirin. Mən, o, yəni, yoldaşı xəstədir, onu başa düşməli. Anlayışlı olmalıyıq biz bir-birimizə qarşı. Allah hamımıza səbir versin. Allah ordumuzu qorusun. Allah qazilərimizə şifa versin. Erməni məhv olsun, tezliklə balalarımız sağ-salamat evinə qayıtsın. Allah sizləri var eləsin, dəyərli şəhid analarımız, məktəblilər, sizə əmanət olan bax, bu torpaqları qorumaq sizlərin, yəni, boynunun borcudur. Məktəbdə dərslərimizi, müəllimlərin sizə öyrətdiyini yaxşı mənimsəyin ki, gələcəkdə o şəhidlərimizin adına layiqli bir övladlar olasınız. Bu torpağımıza sizlər sahib olasınız. Allah hər şeyinizi var eləsin. Sizlərlə buyurur, duyuruq, təxd edirik. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycanında olacaqdır. Var olsun Azərbaycanımız. Biz təxd edirik Azərbaycanlı olmağımıza. Onu da bu arada qeyd edeyim ki, mən 8 kitab müəllifi Raziyə Kamil qızı, Uğur Yolu TV Az saytının YouTube kanalının rəhbəriyəm. Və özümə bir borc bildim ki, bugün burada Yasemin ananın yanında olum. Allah sizə nəhəm var edəsin. Çox sağ olun, var olun. Allah kömək edəsin. Ya, sen belə tutun. Kızım Gül ana, bilirəm ki, sabah İlmətdinin anım günüdür. Allah məkanını cənnət eləsin, məqamı uca eləsin. Birdən fikirləşdim ki, sabah gələ bilmərəm, birdən də ola bilər, bəlkə də gələrəm, bilmirəm. Ona görə də bugün istədim ki, Vətən Naminə İctimai Birliyinin adına şəhid anası medalını sizə də bugün təqdim edeyim. Bugün deməli, bu medalı təsis eləyəm, Miqdatımızın anası, şəhid Miqdatımızın da bugün Quba şəhərində anım günüdür. Allah ki, həmi şəhidlərimizin məkanı cənnət eləsin. Allah hər birinizə səbir versin. Qəhrəman analarımız. Azərə, mən istəyirəm ki, siz təqdim edəsiniz. Mən sizi də görmək istəyirəm. Gələrsə, onunla təsəllü olunlar. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Müzəffər ordumuzlar cəsarətlə vuruşdular. Döyüş meydanında canların qurban verdilər şəhidlərimiz. Ana bilmədi, onlar iki doğru olurlar. Sağ olun, şəhid anaları, sizlə o evlatlar böyüdünüz. Siz vətən uğrunda onları qurban verdiniz. Bu da, yəni, biz sizin hər birinizdən qürur duyuruq. Yəni, sonluqda yenə sizə öz təşəkkürümü bildirirəm. Bütün bacılara, şəhid analarının qarşısında baş əyirəm. Allah şəhid balalarımızın məkanını cənnət eləsin. Altında yatan balaların məkanı, mənzilidir, ahirət evidir.
onların məkanı suyla beraber olar, onlar əziyyət çəkərlər. Niyə əziyyət çəksinlər? Özəl sözlər dediniz. Dilünüz ağzınız var olsun, Allah canınıza dəyməsin. Birinci növbədə 99 Rəbbimin ismi ki hallanır, onun biri də səbirdir. Sabir. O səbri Allah Taala özü sizə ərməğan eləsin. Amin. Bəndənin deməyi ilə səbir almaq olmaz. Səbri verən Allah da Allah versin. Və bu günləri kimdən qalıb? Hanım Zəhra anamızdan bizə ərməğan qalıb. Şəhid vermək. İmam Hüseyni şəhid verdi. Şəhadə şərbətin bilə-bilə getdi içməyə. Bizim bağa doğrudan da bu 44 gündə 92-ci ildən bəri 88-dən bəri o göndərdiyimiz şəhidlər, itirdiyimiz demək istəmirəm, ey mən onları. Onlar yaşayırlar, qəlblərdə yaşayırlar. Hər birinin böyük mövqeyi var, hər birinin böyük rolu var və şəhidlik məqamı hər insana bəxş olunmaz. Və 44 günün içində o şəhidlərimiz, sizin evladlarınız, bu şəhidlərimiz gedib qələbə çaldılar. 30 ilin əsarətdə olan torpağını aldılar, qələbə çaldılar. Və o keçmişdə gedən 92-ci ildən bəri 30 ildir günahsız yatan o şəhidlərin də qisasını aldılar. Bu böyük bir fəxirdir, böyük bir əzəmətdir xanımlar. Bu günləri mən xanım Zəhranın adından deyəcəm. Buyurun analar, buyurun. Hörmətli məclis iştirakçıları, mərasim iştirakçıları, bugün şəhidimiz Ayazın anım günüdür. Üzr istəyirəm. Bugün Elmarın anım günüdür. Şəhadətə ucaldığı gündür. O öz şirin canından 19 yaşında öz şirin canından keçib vətənimizi qoruyan igidlərdən biridir. Mən bugün onun müqəddəs ruhu qarşısında baş əyirəm və öz baş sağlıqlarımı Yasəmən anaya bildirirəm. Mən də Salyan rayonunun Sarvan kəndindən gəlmişəm. Xüsusi təyinatlılarda qulluq eləyən Şəhid Cavadın anasıyam. Canım qurban Azərbaycan xalqına, mənim iki kəlmə sözüm olacaq xalqa. Mən hər dəfə şəhid məclislərində olanda gəlib anaya baş sağlığı verirlər. Deyirlər ki, Allah rəhmət eləsin, Allah o dünyasını versin. Valla incimin, o söz düz sözdür. Nəyə görə düz sözdür? Üzr istəyirəm Mərcə xanlarla. Əvvəla Allahın 99-cu adı var. Biri şəhiddir, biri rəhmət. Şəhid özü rəhmət eləyəndir. Özü rəhmət eləyəndir. Yəni ki, o bir damla qanı ilə rəhmətin də qazanıb, şəhadətin də qazanıb. O adi ölüdür, ona deyərsən ki, Allah rəhmət eləsin, Allah o dünyasını versin. Allah həm günahlarını bağışlasın. Onsuz da o bir damla qanı ilə günahını bağışlayıb. Mən o sözü qəbul eləmirəm. Bizim uşaqlar şirin canlarından keçiblər. Şəhid adı daşıyırlar. Onlara deməlidirlər ki, onların ailə yaxınlarına şəhadətin mübarək. Çünki onlar şəhadət şərbətini içiblər. Canlarından keçiblər. Mən aqressivəm, yəni o sözləri işləndə mən çox aqressivləşirəm. Mən 4 qızdan sonra bir oğlan tapmışam. Düzdür, bütün şəhidlərimizin canı birdir. Üzr istəyirəm, üzüzdən iləm. Yəni mən çırağımı söyləyəm. 4 qızdan sonra tapılan oğlan gedib. Əlbəttə ona aid deyir ki, Allah günahını bağışlasın. Nə yaşadı ki, nə günah deyiləyələr. Canların qoyublar. Xalqımdan üzr istəyirəm, dönə-dönə kimsənin qəlbinə dəyməsin. Bizim balalarımız şəhadət şərbəti içib, cənnətə ucalıb, onlar öz qanları ilə tarix yazıblar. Heç tarixdən iki alan oğlanlarımız erməninin qabağına süpər olublar. Sinələrin güllərin qabağına veriblər. Eləməsin. Şad günlər nəvələrimizin, balalarımızın şad günlə qismət bizə yığışır. İnşallah. Hamımızın qarşısında baş əyirəm. Raziyə xanım, sizə də təşəkkür edirəm. Nura xanım, sizə təşəkkür edirəm. Hər zaman şəhid analarının yanında söz. Allah sizə kömək olsun. Allah köməyiniz olsun. Çox sağ olun. Balalarınızın yerin cənnət məkan eləsin. Analar, biz sizə təşəkkür edirik. Burada bizim analarımız var. Danışmaq istəmirlər, amma analar, danışın. Xanım,
müəllim sən də tanıyırsan. Əsl çəkilsən sən kimsən? Mən Şəhid Ayazın anasıyam. Mən bala Nantay əsgər idi. Körpü idi, 18 yaşı var idi. Hələ uşaq. Allah səbir ver. Buyur ana. Mən Şəhid Elməkdən anasıyam. Mən uşağım il yarım əsgərliyini çəkib gəlmişdi. İndi səfərbərli ilə getmişdi. Mən balamla taxır edirəm. Elməkdindən mən nə qədər danışsam yenə duymaram. O qədər əzabı, o qədər sıxılıqlə görüşüm. Kənanımızın anası buyur. Şəhidin Kənanımızıyam. Balam əsgərliyini. Gəlməyinin 3 gün qalmışdı. Bu 18 yaşında zaman mən böyüdüm. İl yarımda vətənim qarovulum çəkdim. Mən də babamla təhdiş edim. Analarımızın, bacılarımızın namusunu qoruyum. Allah şəhidlərimizə rəhmət edəsin. Yer verir cənnət bir olsun. Buyurun analar. Mən Gülüş o Tərlan, Şəhid Tərlanın anasıyam. Mənim oğlum hərbi məktəbi qutardı. Baş leytenant vəzifəsi verirdi. Çoxlu əskərləri var. Hərbiçi idi. Füzuli uğrunda şəhid oldu. Biz bugün Elmar balamızın işığına görüşürüz. Allah onların ruhunu şad eləsin. Çox qəhrəman balalar idi. Biz onlara borcluyuq. Buyur ana. Mən Şəhid Qədər çox əllərin anasıyam. Mən Şəhid Ərdərin, Dadaşov Ərdərin anasıyam. Mənim uşağım kəşfiyyatçı olub, tərtərdə vuruşub. Su qovşan uğrunda şəhid olub. Mən evladımdan fəxr edirəm. Mənim evladım çox axıllı, qıryatlı, namuslu. Hər bir, nətər deyim, insana, gözəl bir insana xas olan şeylər, yəni ki, bütün şəhidi balalarımızda var. Tək öz evladımı demirəm. Onlar hamısı anası bir-birinə danışıq, bir-birimizə görüşürük, təmaslı oluruq. Öz evladları barədə danışanda elə biləm ki, əjdərin barədə danışırlar. Çünki onların hamısının nədir, məqamı eynidir. Mən bütün şəhid balalarımızdan fəxr edirəm. Onların ata-analarına səbir diləyirəm. Və bütün şəhidlərimizin qarşısında baş əyirəm bir ana olaraq. Bugün Elmarımızın işığına yığışmışıq. İkinci il dönümüdür. Yasəmən anıya, bacıma təsəlli verirəm, səbir diləyirəm, atasına da, anasına da, qardaşına da. Allah bütün şəhidlərimizin yerini behişt eləsin, onlara rəhmət eləsin. Rəhmət Allahın adıdır. Deyirlər, rəhmət demək olmaz. Rəhmət Allahımızın adıdır. Gözə görünməz, o gözəl Allahımızın adıdır. Özü yaratmışdır, özü, nə tərdim, ürək istəyən kimi gözəl yaratmışdır. Özü bizdən o gözəl məqamda aldı əlimizdən. Canım ona gəndə qurban olsun. Allahımıza razı yox. Çünki o yaradan oldu, bir dənə qarşıqanı yarada bilmərik biz. Sağ olun, ana. Ana, buyur. Buyurun, analar. Mən Səfa Qaraxanovun anasıyam. Mən oğlum evli idi, bir il idi toy olmuşdu. Onun bir körpəsi olmuşdu. Körpəsinin üzünü o, atası 10 gün üzün gördü. Şəhadətə qoşuldu. Onun adını yaşatmaqdan ötürü öz evladının üstünə qoydum adım. Ki çırağı sönməsin. Mən bugün şəhid anaları hamımızın evladının qarşısında baş əyirəm. Şəhadət günləri mübarək olsun. Yasəmən bacı. İlmarın qarşısında baş əyirəm. Şəhadət günün mübarək olsun. Amin. Buyurun analar. Buyurun. Söz çoxdur deyə bilmirəm. Mən Səliyə Rəhmin Pratman Gəncəli kəndindən Ləşbərov Əl sahibin anasıyam. Tərənə bacı demişkən, Əl sahib də
8-ci sinifdən Cəmşid Naxçıvanski adına hərbi məktəb hissini, sonra Heydər Əliyev adına Ali hərbi məktəbi bitirib baş leytinan. Əl-sahibin vətənə iki evladı əmanət qaldı. Allah. Biri sentyabrın 27-sində müharibə başlayanda atası sırfasını bəziyib, altından yarımçıq qalan adı gündü. Gedib, o gedəndə getdi. Müharibə 44 gün oldu. Əl-sahib 52-53 günə gəldi. Neytralda qaldı. O birisi uşağının da varlığını bildi. Özündən sonra dünyaya gəldi. Hal-hazırda atasının adını daşıyır. 2 yaşın içindədir. Hər sözü deyir, baba deyir, nənə deyir, əmi deyir. Bircə ata kəlməsini demir. Ən böyük arzum o idi ki, əl-sahibin özündən sonra dünyaya gələn balası ata desin. Ancaq ata demir, hal-hazırda Orxana öz şəhid dostunun adını qoymuşdur. İndi hal-hazırda əlimdə 2 körpə, 2 şəhid adını böyüdürəm. Fidan, yoldaşının Fidanın 20 yaşı var idi. Əl-sahib şəhid olanda. Nə bilim, Allah hamıza, bütün şəhid analarına səbir versin. Toysuzlara, toylulara, valla toylularında toy yalan oldu. 3 il ailəli oldu əl-sahib. Elmar balamıza da şəhadətini mübarək deyirəm hamısına. Hamısına deyirəm, bacım da var, qardaşım da var. Atam anam yoxdur həyatda. Ancaq yerə gedəndə, qapıya baxanda, ancaq şəhid deyirib görəsən. Necə şəhid anası olacaq orada? Can, can, can. Bir deyə gözümə o gəzir. Əsahibin noyabrın 18-də 2-ci il dönümü olacaq. Can, can. Hamısı orada görmək istəyərəm. Analar, buyurun. Həyat yanıb rəngarəngdir. Dəhtər də rəngarəngdir. Mənim oğlum füzulidlərə Şüşəyə qədər ötürüşdü. Şüşədə şəhid oldu. Şüşəyə tamirimlə fəxri. Biz də sizlərlə qürur duyuruq, fəxri edirik. Burada bizim danışmayan analarımız var. Buyurun, analar. Buyurun, siz danışın. Mən Xəlil Nurəddin Namasıyam. Mən öz evladına, bütün şəhid analarına səbir deyirəm. Yasəmən bacı, Allah sənə şəhidinizin yeri cənnət məkanınızı. Allah səbir, Allah ordumuzu qorusun. Amin. Əsgərlərimizi qorusun. Amin. Nə deyirəm, ağırdır, biz için çox ağırdır. Allah hamısına səbir deyirəm, şəhid analarına. Analar, buyurun. Əfsus əbaki, siz buyurun. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Ruhları şad olsun, məqamları uca olsun. Yasəmən bacı, Allah bizlərə səbir versin. Şəhid balamızın qarşısında bir analara başlayıram. Mən də Sahiyan Rayonun Şonsulu kəndində Əvəz Abbasovun anasıyam. 44 günlük müharibədə iştirak edib. Müharibədən 37 gün sonra, 87 gün döyüş yolu olub mənim evladımın. 9 dəfə yaralanıb, geri qayıtmayıb. Paraddan sonra şəhid oldu. Bütün şəhadətə uzanan şəhidlərin qarşısına baş əyirəm. Onları böyüdən valideynlərə səbir, dözüm bilirəm. Başımız uzadı. Başımız uza olduğu qədər də ağrımız, acımız ağırdır. Allah səbir versin hamımıza. Vəfana, biz də sizlərlə səbir diləyirik. Sizlərlə hər birinizlə qürur duyuruq. Anamız. Ana, buyur. Allah hər birinizə səbir versin. Biz sizlərlə qürur duyuruq. Biz sizlərlə fəxr edirik. Sizlər bizim fəxrimizsiniz. Allah şəhidlərimizin məkanın cənnət, məqamların uca etsin inşallah. Şəhidlərə salam olsun. Bu gün mən deyirəm, Elmar balamız, sənin şəhadətin mübarək olsun. Yasəmən bacı, dik dur. Başı dik dur. Çünki biz qürurlu oğlanların anaları yox. Biz elə oğlanların anaları yox. 20 yaşında, 19 yaşında oğlanlarımız ölümün gözünə dik baxdı. Dik getdilər. Mən Əfqan şəhid olandan sonra dedim, Əfqan, sən hökumət evində böyümüş uşaq idin, balaca bir deyək, cüzdən-mücdən qorxan uşaq. Sən nə qorxmadın o boyda, topdan, tüfəkdən? 4 günün içərisində böyüdü bizim körpə balalarımız. Balaca canları ilə böyük tarix yazdılar. Qarşında baş əyirəm, Elmar bala.
Qoy Allah Teala sənin yerin rahat eləsin. Amin. Ruhun şad olsun. Amin. Qoy amin. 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 İnşallah. Anamızın oğlu itkindi. Çünki hamıya rəhmət oxudular. Rəhmət düşür. Mənim üç oğlumun bir adı. Zəhmət olmasa balova biz qurban ay Ana oğlunuzun adın familiyasını deyin. Əsgər oğlu. İkəm oğlu ikisi də şəhid olubdu. Bir sinifdə oxuyurdular. Nə kəngi də şəhid olub ana. 94-də. Şahbazovsan, Tilman. Şahbazov Zaur əsgər oğlu. Ataları da getdim də böyüdü. Babaları da geri bitkin düşür. Balalar deyilsin. Bu o dünyasına. Ondan sonra atası yaşamadı. Ataları ikisi də dərd tatdı, öldü. Mən qaldım yetimlər əlimdə yesir. 4 yetim böyüdü. Allah'ını tapmadı. Mən eşimə deyirdim. Mən çox bayatılar öyrənmişəm. Çox sözlər öyrənmişəm. 30 ilin ərzində. 37 yaşım var idi balam səndə. Bilmirdim bala ağrısı nədir. Dərd nədir. Amma ondan sonra dərdim. Bayatılar öyrən. Mən onu deyirəm. Aşıq çal baladan. Asla çal baladan. Amının balası. Mənim balam. Adaqlar boşa dağlar. Verib baş başa. Sadir salamız nanasıyam. Burada olanlar hamısı tanıyır məni. Bugün Elmar balamızın, şəhid balamızın anım gününə yığışmışıq. Yasəmən bacıya Allahdan səbir diləyirəm. Anı üçün bala itirmək ancabını analar bilir. Çox çətindir. Biz üçün danışmaq da çox çətindir. Analarımız hər sözü dedilər. Allah şəhidlərimizə şəhidlərimizin ruhu şad eləsin. Şəhid balamız Elmarın ruhu yəqin ki buradadır. Yasəmən bacı. Allahdan hamımıza, sənin timsalında bütün şəhid analarına səbir diləyirəm. Biz üçün necə çətindir. Övlad itkisi başqa itkilərə bənzəməz. Hər bir itkini üstündən vaxt keçdikcə az da olsa sakitliyi tapa bilirsən. Övlad itkisi elədi ki, övladın itkisinə dözmək olmaz. Bunu anca ana, övlad itirən, yaşayan analar bilər. Heç kimi arzu eləmirəm övlad itkisi ilə üzləşsin. Çünki çox çətindir. Allah bütün şəhidlərimizi ruhunu şad eləsin, məkanın cənnət eləsin. Onsuz onların yeri cənnət məkandır. Allah bizi də qismət eləsin, bizə də nəsib eləsin ki, övladlarımızla, şəhidlərimizlə, babalarımızla görüşməyi nəsib eləsin. Bizə arzumuz budur. Bir də ki, bizim yanımızda olan Raziyə xanıma, Nura xanıma, sonra bizim yanımızda olan başqa təşkilatlar, başqa... Mən öz tərəfimdən deyirəm, Nübar xanım, Səidə xanım, başqa müdiriyyətlər, təşkilatlar, icra nümayəndələr də bizlərin yanında olur bu iki il ərzində. Hamısına öz təşəkkürümüzü bildiririk ki, bizi tək qoymurlar. Yenə də Yasəmən bacıya Allah səbir versin hamımıza. Biz təsəllini bir-birimizdən alırıq, bir-birimizlə danışırıq, bir-birimizlə dərdimizi bölüşürük. Belə, Allah şəhidlərimizi yenə deyirəm, ruhun şad eləsin. Amin. Ana, buyur. Bu gün mən də Salyan rayonu Çıxanlı kəndi, Qaya 11 ləqəbli baş leytinan Əsadov Emilin anasıyam. Məlum məsələdir ki, bu gün Yasəmən bacının başına dola yığışmışıq bizə. Elmar balam, ikinci il dönümüdür. Allah hamısına... Rəhmət deməyəcəm mən də. Allah ruhu hamısının ruhun şad eləsin. Məkanların cənnət eləsin. Düzdür, biz üçün çox ağırdır. Həddindən artıq çox çətindir. Şəhid anası adını daşımaq həddindən artıq biz üçün çox çətindir. Amma
Allah'ın yazısı buymuş biz içinde. Bizim de kısmetimizde bu var.